Bakı ətrafı qəsəbələrin kələ kötür yolları. Əgər yol demək olarsa, sakinlər də əziyyət çəkir, sürücülər də. Dəfələrlə adiyyatı qurumların qapısını döyən sakinlərə konkret cavab verən olmayıb. Onlar bir suala cavab axtarır. Yollar düzələcəkmi? Əgər düzələcəksə, nə vaxt? Əməkdaşımız Rövşən Tahir məsələlərini araşdırıb və suallara cavab var. İzləyək. Bakı ətrafı qəsəbələrin çoxunda eyni vəziyyət mövcuddur. Kələ kötür yol problemi. Yollar asfaltlanmadığından sakinlər harasa gedərkən və evlərinə gələrkən çox böyük əziyyət çəkirlər. Sakinlər deyir ki, onların problemi ilə maraqlanan yoxdur. Yağış yağdı, bərbat hala düşür. Nə evdə çıxıb yola getmək olur, nə dayanacağa getmək olur. Öyünlərdə burada ev yanğın oldu, maşın gələ bilmədi, su tapmaq olmurdu. Maşın girə bilmədi ki, yola bir pajarını onu söndürsün, bu mümkün olan şeydir. Səhər qar yağdı, yağış yağdı, heç bura su gəlib gedən olmur. 10 ildir mən buradayım, 10 ilə hələ bura indi yaxşıdır. Buranı siz görsəniz, vəbşi qorxardınız. Bütün yollar bərbat vəziyyətdədir, pis gündədir. Yəni uşaqlar məktəbə gedə bilmir. Lökbatan qəsəbəsi Həzal Sanov 30 küçəsindəyəm. Yol yarıya qədər asfaltlanıb. Gördüyünüz bu 30 metr ərazi isə bərbat vəziyyətdədir. Sonra yenidən asfaltlanmış yola çıxırsan. Sürücülər də kələkötür yollarda maşın sürməyin çətin olduğunu bildirir. Yağış onda dolur, kesəmirsən, maşın altı dəyir, püskünə düşür. Əziyyət çəkirik, qazandığımız ustalarda olur, maşın dağılır. İşimizə gec çatırıq, gec gəlirik, maşınımız dağılır. Yəni, bir sözlə əziyyətdir. Məsələ ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat katibi Anar Nəcəfinin də fikrini öyrəndi. Ölkə başı tərəfindən agentliyimiz qarşısında belə bir tapşırıq qoyulub ki, qəsəbələr arası yollarla yaxşı, qəsəbə daxili yollarında təmir işləri həyata keçirilsin və bununla bağlı olaraq da tədbirlər planı hazırlanıb. Tədbirlər planı 2024-cü ildə əhatə etməklə tərtib olunub və 2024-cü ildə daxil olmaqla qəsəbə daxili, Bakı şəhərinin qəsəbə daxili küçə və yoluna hansı ki təmirə ehtiyacı var, həmin küçə və yolların təmiri işləri həyata keçirilib, yekunlaşdırılması planlaşdırılır. Deyilənlərdən belə aydın olur ki, zamanı gözləməkdən başqa çarə yoxdur. Mənim məhəlləmin yolları nə zaman təmir olunacaq sualının cavabını axtaran sakinlərə isə yalnız səbr etmək qalır. Rövşən Tahir, Famil Haqverdiyev, Şamo İsmayılov, ATV Xəbər.